Ermənistanda etirazçılar Yerevanın Kentron rayonunda yerli administrasiyanın inzibati binasına baskın edib. Ermənistan kimi xəbər verir ki, Paşinyan əleyhdarları binanı ələ keçiriblər. Etirazçılar binada çalışan dövlət işçilərindən müxalifətin keçirdiyi aksiyalara qatılmağı tələb ediblər. İşçilərin təhdid olunduğu deyilir. Martın 1-də dünyada ilk dəfə Bakıda yaradılan Suraxanı Tanker Muzeyinin açılışı olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva tədbirdə iştirak ediblər. 2021-ci ilin yanvarında dünyanın 105 ölkəsindən Azərbaycana əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə təxmini 6 dəfə az əcnəbi və vətəndaşlığı olmayan şəxs gəlib. Baş tutan səfərlər əsasən qeyri-turizm məqsədi ilə həyata keçirilib. 2021-ci ilin yanvarında xarici vətəndaşların bank kartları vasitəsilə Azərbaycanda apardıqları əməliyyatların həcmi 25 milyon manat təşkil edib.